Salam değerli izleyiciler. Işık kvantı ile bağlı belə bir suala baxaq. Çıxışı 2,2 elektron volt olan katodun üzerine enerjisi 4 elektron volt olan foton düşür. Katoddan qopan fotonların maksimal sürətini hesablayın. Bu məsələni həll etmək üçün fotoeffektiv erişim təlini yazmalıyıq. Yəni H bərabərdir A çıxış üstə gəlsin Y-kentik. Burada qiymətləri yerinə götürək. H yeni foton enerjisi 4 elektron volt verilib. Bərabərdir. Çıxışın yerinə isə 2,2 elektron volt yazarıq. Üstə gəlsin Y-kentik. Buradan da Y-kentik bərabər olacaq. 4 elektron voltdan 2,2 çıxsa qalacaq 1,8 elektron volt. Kentik enerjisini açsaq, MV kvartı bölünsün 2 bərabərdir 1,8. Burada diqqət etməli ki, sürəti hesablayırıqsa elektron voltla yox, məhz joule yazmalıyıq məsələni. Ona görə 1 elektron voltun yerinə yazarıq 1,6 vurulsun 10⁻19 joule. Buradan da V'ni hesablasaq, V bərabərdir kök altında 2'ni 1,8'e vursaq, olacaq 3,6 vurulsun 1,6 vurulsun 10⁻19. -19 bölünsün. Kütlənin qiyməti isə 9 vurulsun 10⁻31. Bu da bərabərdir. 9 ilə 3,6 xəsar getsə, qalacaq 0,4. 0,4'ü 1,6'ya vursaq, 0,164. Buna kök çıxır 0,8. 10⁻19, 10⁻31. Bu rəqəmləri xəsar götürmüş olsaq, 10⁻12 qalır. -12 yuxarı yazında olur. 10⁻12. Buna da kök çıxacaq 10⁻6. Hətta ki 8 vurulsun 10⁻5 metr per saniyə yazmaq olur. Yəni elektronların sürəti 8 vurulsun 10⁻5'ə bərabərdir. Sağ olun. Növbəti videolarda görüşərik.